bacılarımın evinin qarşısına yığışıblar. Şərəfsiz polislər. Biz milyon dəfə demişik ki, yəni bizi belə şeylərlə qorxuda bilməyəcəksiniz. Çünki bunların başqa bir metodu yoxdur. Bizim burada keçirdiyimiz aksiyalara görə kürtlərinə birə düşüb. Bunlar durmadan bizim ailələrimizi təhdid edirlər. Bu nə qədər şərəfsizlik sayılır? Ey polis, ey deputat, siz buna necə göz yumursunuz? Ey ziyalı, hansı ki o bu günlərdə İlham Əliyevin dəstəkləməsini nümayiş etdirirdilər. Biz Azərbaycan xalqı olaraq bizi əzdiyiniz yetər. Gəliblər yenə yığışıblar. Mənim ailəmin 2 yaşında körpəsi belə məndən imtina məktubu edib, imtina ediblər. Siz onda 10 milyonluq azərbaycanlıların hamısını həbs edin. Mənim o xalqdır mənim xalqım. Mənim ailəm yoxdur. Mənim ailəm azərbaycanlılardır. Bu niyə çatmır bu insanlara? Ay debillər, ay şərəfsizlər, ay namussuzlar, ay qeyrətlər. Sonra da deyirsiniz ki, niyə söyüş söyürsün? Ya siz bu söyüşlərə layiq deyilmisiniz? Siz bu söyüşlərə layiq deyilmisiniz? Nəyə layiqsiniz də? Nə istəyirsiniz? Nəslimi, kökümü yer üzündən silsəniz də, məni öldürsəniz də, bunu 1000 dəfə demişəm, sizin o debil, embesil başınıza çatmadı ki, siz məni və mənim kimi Azərbaycanın övladlarını sustura bilməyəcəksiniz. Siz rədd olub getməlisiniz. İlham Əliyev öz ailəsi ilə istefa verməlidir, bütün ətrafı istefa verməlidir, parlament buraxılmalıdır və yenidən Azərbaycan hakimiyyət qurulmalıdır. Yeni dövlətimizin yeni quruculuğu, demokratiyası başlamalıdır. Siz bunu niyə anlamırsınız? Siz götürüb mənim yenə də ailələrimi, nə bilim, halbuki məndən imtina ediblər 100 il bundan öncə, siz götürüb onları yenə də təcavüzə məruz qoyursunuz. Mən heç əlaqəm yoxdur. Allah haqqı deyirəm, tanımadığım, yəni uzaqdan tanıdığım bir adam mənə mesaj göndərib ki, yenə polislər gəlib yığışıblar bacılarının evlərinin qarşısına, bacının oğlanların yığıb aparırlar. Aksiya davam edəcək. Amerikada, Kanadada, Avstraliyada, bütün dünyada bax bu şərəfsizliyinizi tanıdacağıq. Sabahdan bütün deputatların şəkillərini, bütün hakimlərin şəkillərini tualetlərin içinə tökəcəm. Bax mən Orduxan, siz bizi nəyi zənn edirsiniz? Töçürlər də Orduxan, bax Moskvadan bizə dostlarımız video göndərdi. Siz görün insanları nə günə qoymuşsunuz ki, Azərbaycanı durmadan tərk edirlər və gedirlər Azərbaycanı. Siz də yeyib içib şəllənirsiniz 100 illik 200 illik hakimiyyətdə qalmaq iddiasındasınız. Bunu yəni bununla nə demək istəyirlər? Məni qorxutmaq. Necə qor? 2 yaşında uşağımı belə apardılar polisə, qorxuda bilmədilər. İndi nə olsun? Bacım oğlanlar hamısı yekə oğlanlardılar. Nə eləyirlər eləsinlər onlara. Qiyasdan bayramdan artıqdılar. Mehmandan, nə bilim, Seymur Həzidən, Fuatdan, o biri Fuatdan, o 170 Talih Bağırzadədən artıqdır mənim bacım, qardaşım, uşaqları. Qoy onlar da əziyyət çəksin. Qoy onlar da bu mübarizə yolunda əzilsinlər. Bax, mən buradan deyirəm, əzin mənim bacım, qardaşım, uşaqları. Qoy onlar da hiss eləsinlər ki, diktatura nə deməkdir.